Türkiyədə 8 gündür davam edən meşə yanğınları ölkəmizdə də böyük narahatlıqla izlənir. Bu çətin günlərdə dost ölkədə yanğınla mübarizəyə Azərbaycandan da canlı qüvvə və texnika cəlb olunur. Bugün də mürəkkəb relyefli ərazilərdə mübarizə davam edir. Azərbaycandan yola düşən növbəti yanğın söndürmə dəstəsi Muğlaya çatıb. Türkiyədə meşə yanğınları ilə mübarizə 8 gündür fasiləsiz davam etdirilir. Alova müdaxilə həm qurudan, həm də havadan aparılır. Bu arada Azərbaycandan yola düşən növbəti yanğın söndürmə dəstəsi Muğlaya çatıb. Azərbaycan yanğın söndürənlərinin ikinci dəstəsi 230 nəfərli şəxs heyət və 54 nəqliyyat vasitəsilə artıq bugün Muğla şəhərinə gəlib çatdılar və buradakı dislokasiya mərkəzindən növbəti istiqamətlərə Azərbaycan dəstələri göndəriləcəklər. İstiqamətlər əsasən Muğlanın ətrafında olan Marmaris və Köyciyəz istiqamətləri kimi bəlli edilib səhər saatlarında, amma yanğınların çıxmasından asılı olaraq Azərbaycan dəstəsinin, Azərbaycan yanğın söndürmə dəstələrinin fəaliyyət istiqamətləri müxtəlif ola bilər. Beş rayonda yanğını nəzarət altına almaq hələ də mümkün olmayıb. Manavqatın mərkəzində evlər təhlükəsizlik tədbirləri çərçivəsində boşaldılıb. Gün doğmuşda yanğın yaşayış məhəllələrinə yaxınlaşır. Muğlada da yanğın yaşayış məntəqələri üçün təhlükə yaradıb. Alov geniş əraziyə yayılıb. Dənizli və Aydında da yanğın söndürülür. Meşə Baş İdarəsinin açıqlamasında bildirilir ki, iyulun 28-dən avqustun 4-ünə qədər 39 rayonda 174 meşə yanğını baş verib. İndiyə dək 160 yanğın ocağı söndürülüb. 14 yanğının isə nəzarət altına alınması işləri davam etdirilir. Hazırda alovla mübarizədə 16 təyyarə, 9 pilotsuz uçuş aparatı, 51 helikopter, 850 su tankeri və 5250 personal iştirak edir.